2 ildir qaz çətkdirmək istəyirəm alınmır. Hara hara deyirlər gedirəm, gəlirlər ancaq ged-gələ salıblar, heç bir şey etmirlər. Açıq mikrofonda oğluma demişdilər ki, gəlib sizin şikayətinizə baxacağıq. Neçə dəfə gəliblər. Oğlum o hara deyirlər ora gedib. Ölürük soyuqdan evin içində yorğana bükülürük. Qışın sümük sızlatan soyuqlarının hələ daha 2 ay çəkəcəyini düşünərək, daha da üşüyən Hövsan sakinlərinin sözlərinə görə mavi yanacağın yoxluğundan çox həziyyət çəkirlər. Deyirlər ki, qassızlıqla təkcə soyuğu dərindən hiss etmirlər, həm də necə deyirlər, cibləri yanır. Evləri isitmək və yemək bişirmək üçün elektrik sobalarından, odundan istifadə edirlər ki, bu da aylıq xərclərin yüksək olmasına səbəb olur. Sakinlərinin iddiasına görə belə vəziyyət illərdir ki, davam edir. E, odun yandırırıq. Odun qıtlaranda da məcburuq gedəy alaq. İşıqla qalan şeyimizdə işıqla idarə elirik. Pişdi, çüşdi, yeməkdi, uşaqlardı ki, körpə uşağım var. Qəsəbənin Zeytun bağları adlanan yaşayış massivində qazsız qalan təqribən 12 evin bu problemi ilə bağlı Azərqaz İstihsalat birlikləndirildi ki, məsələ öz həllini tapacaq, amma bunun üçün bir az da səbr etmək lazımdır.